İsmailli'de avtomobil piyadanı vurarak öldürüb. Daxilişlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan bildirilib ki, ötən gün axşam saatlarında İsmailli şəhəri ərazisində Azad Şalbuzov idarə etdiyi Mercedes markalı avtomobillə yolu keçən piyada 1957-ci təvəllüdlü Məmmədov Sədiyar Əziz oğlunu vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan piyada xəstəxanada vəfat edib. Faktla bağlı cinayət işi başlanılıb. Qurban Vidadoğlu, Elgiz Abdurrahmanov, Rafiq Həsənov, Elçin Məlikov, Dünya TV.